Salam, hər vaxtınız xeyir. İndi sizlə düzxəttli bərabər sürətlə hərəkət bölməsini aid olan bir sualın izahına baxacağıq. Düzxəttli hərəkət edən x və y tiimlərinin koordinat samanqrağı verilmişdir. Buna əsasən aşağıdakı fikirlərdən hansılar doğrudur? 4 t anında x və y tiimlər arasındakı məsafə ən böyükdür. 4 t anında bir düz xətt çəkək. Görərik ki, bu düz xətt diçərsə məm müddətləri nisbətən daha uzundur. Ona görə də 4 tə anında x və y cisimlər arasındakı məsafə ən böyükdür. 1 düzdür. 6 tə anında cisimlər eyni koordinatdadır. Bəli, çünki 6 tə anında görüşüblər. 7 tə və 5 tə anında cisimlər bir-birindən bərabər uzaqlıqdadlar. Bəli, burtdan da görünür eyni məsafədədirlər, çünki eyni uzunluqda düz xətlərdir. İçte düzdü, üstte. Yani doğru cevabımız olur, ye varyantı.